Salam, hər vaxtınız xeyir olsun. Sabunçuray Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,6 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 9-daş kürsülü və qoşadaşdır, ətraf tam yaşayışdır. Evin arxa hissəsi bağ sahəsi kimi saxlanılıb. Sənəd torpağın çıxarışı da evdə çıxarış almaq mümkündür. Bura evin padval hissəsidir, rahat ayaq üstə gəzmək olur. Keçək evin arxa hissəsinə. Evin arxa hissəsi bağ sahəsi kimi saxlanılıb. Ümumi qeyd etdiyim kimi 2,6 sot torpaq sahəsində inşa olunub. Ətraf dam yaşayışdır. Daxil olaq evə. Bu evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavanın hündürlüyü 3-10'dur. Sağ tərəfdə mətbəx yerləşir, pəncərə səyətə baxır. Sol tərəfdə qonaq otağı, qonaq otağında pəncərə səyətə baxır. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci otaq və burada hamam və sanitar qoşulçusu birlikdə aksesuarlar quraşdırılıb hazırdır. Mən ilan təkrarən yeniləyim. Sabunçurayın Zabrat Məhəmmədi yoluna, Zabrat dairəsinə və mərkəzi yola yaxın məsafədə 2,6 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışı devədə çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır, qaz su ışıq daimidir, yerdən 9-daş kürsülü və qoşadaşdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub, əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.